Güclü qar səbəbiylə Ermənistandan Rusiyaya gedən yeganə quru yolu Gürcüstan ərazisində bağlanıb. Məlumatı Gürcüstanın Regional İnkişaf və İnfrastruktur Nazirliyi yayıb. Bildirilib ki, qar səbəbiylə Gürcüstan Rusiya sərhəddindəki yuxarı Lars gömrük keçid məntəqəsinə aparan beynəlxalq əhəmiyyətli Mtskheta Stepansminda Lars yolunun Qudauri-Kobi seksiyasında hərəkət dayanıb. Yola yük maşınlarının daxil olmasına icazə verilmir. Digər növ maşınların hərəkəti isə maneəsiz davam edir. Qeyd edək ki, sözü gedən magistral yolu Gürcüstan ərazisində keçməklə Ermənistandan Rusiyaya gedən yeganə magistral yoludur.